sahibiye gelmiş, ama sizden bir sahibi olur. Ben burada hiç kime miyim, benden ne müsahabesi götürürsünüz? İdarenin rehberi var, talih müəllim. Ben bir ki, ay 29'undan ben ixtam verdim bu abim, hele müdavimimizi gözlüyor. Bütün işçiler tam oldu. Bəli, bəli. O 25 nəfər ilə? 25 nəfər buranın işçiləri fond tərəfindən şey olub. İktisar yok, hiç kez iktisar olmuyor. Struktur değişikliğine alakadar. Emir gelmeyip, emir gelmeyip. Hayır müəllim, hiç kim emir gelmeyip. Ben özüme de emir gelmeyip. Bəs bu şikayetçiler de var da, 5 nəfər de var burada. Valla, Zengin'in 28 sayılı filialın rəhbəri talih müəllimdir. Zengin'in... Siz talih müəllimler tabi değilsin. Hele hiç ne yoktu, hele ben tabi, o 3 rayon. Ben adımı hiç bilmirəm ki, ben kimim. Mən əmrim gəlməyib, bax, müqabiləm yoxdur. Şikayətçilər deyir ki, bizim əmrimizi vermirlər, bəs... Mənim nazirliyim əlaqə saxlayında, nazirliyim... Nazirliyimlə mən danışmışam, bu mətbuat xidmətdən. Deyirlər, o Göyçaydan nə edirlər, o Zümrüt xanım nə iş görür, o talih nə iş görür, bunların arasında bir-birinin ədavəti nədir, qalıblar işçilər, qalıb çöldür, nə məsələ? Mən... 10 aydan sonra mən pensiya çıxacağım. Mən niyə çıxar? 10 aydan sonra pensiya çıxacağım. Mən avtomatik çıxacaqdım elə. Niyə çıxartma? 27 ildir burada işləyirəm. Ondan da qalıb 40 il mən işçisiyəm. Mən siz də çıxarılmışsınız işdən. Hiç olmaz. 29-undan olmaz. Yox, ixtisar olmuşsunuz, yoxsa necə? Xeyr. Ərdiyisin xanım, hoşumuz, hamınız... Bəli, mənim əməlimdir, ana, əməlimdir, bütün işlərdir mənə. Bu, nazirin struktur dəyişikliyidir. Rafiq bəli, bəs bu, dost cəmiyyətini deyirsiniz, yalan bu. Dostlar, o da nazirlik tərəfindən keçirilir. Anlar, mən... Bazarla yedə şey, bazarla yedə şey. Amma əlində biz yalnız bilək. Amma heç kəsin telefonuna gəlməyib ki, siz işsiz kimi qeydiyyata alındır. Ərzə əlim dəli mən, heç bir, mən burada xələrim olmayıb. Mənim şəxsiyyət verəkəm, şəkil çəkib, adıqlar mənə adıqlar məşğulluna. Mən işimi tələb edirəm. Xarş edirəm sizdən bunu çəkin də, prezidentimiz də, Sahil baba isə, Vüqar Behbudov da eşitsin. Səsələ, səsələ, ələhdən keçir, görüm kim lazımdır. Bizi istəməyiblər, bu idarədə bizi səsimizi kəsməkdən ötürü bizi işdən azad edirəm. Xarş edirəm. Bunu eşitsin prezidentimiz. Suallarla cavab olarsınız. Yəni 25 nəfərin 5-i hal-hazırda telefonlar gəlir. Yani deyirsiniz nazirliyiniz var mı? Məşğulluqdan bizim telefonumuzdan mesaj gəlib ki, siz işsiz kimi qeydiyyata alındınız. Sonra da mesaj gəlib ki, siz iş axtaran kimi qeydiyyata alındınız. Amma biz tabeli qol çəkirik. Niyə? Məlumat veririk onlarla. Niyə? Nəyə görə? Gəlsin, cavab versin. Tabeli yox açıq. Qol çəkilən tabirlər haradadır? Nə baş verir, bizə düzgün etsinlər. Düzgün demirlər, düz işit davadaşa. Düz danışın, deyin ki, 5 dəfə sakraşeniyyət düşdü. İşdən çıxardı, o blantı verin mənə. Hər nazirin, hər idarənin blantı olur. Elə kağız orada, ora yazın ki, blantı 5 dəfə çıxdı işdən. Mən bana işin dedim. Bir bakma oldum, biz işin dedim. Bala canına anlısı bir şey girmişdiyim. Bala canına anlısı bir şey girmişdiyim. Bala canına nə deməkdir? Bu idarədir, bunun fesatı var, ştampı var, kağızı var, əmri var. Versin bizə, biz də işimizi bilək, geri oturaq öyümüzdə. Nə aldın məs? Biz bu pandemiya dövründə evdə oturmamışıq. 65 yaşından yuxarı ahıl və kimsəsiz qocaların qulluğunda durmuşuq. Prezidentimiz də bizi qiymətləndirib, çox sağ olsun. Bazar günündə işləmişək Allah. Şimdi biz onlar özümüzü tutmuşuq, prezidentimizdən tələb edirik. Bizi öz işimizə yüksək qayırıq. Pandemiya dövründə adam işdən çıxardarlar, qıraq da qoyarlar. Bax, bu da SMS-lər. Nə oyun görmüşsünüz? İşləyən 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 Biri deyir, dost mərkəzinə keçmişik, biri deyir, gəl tabirə qol çək, biri deyir, yox. Tez elə, gəl sağlamınızda siz bir dəqiqə, baxım et güzəldir. Nə məcburiyyətdir bu? Kimsə məndən qorxur. Sizə əmriniz verilib kimi ya? Bilmirik, biz heç nə bilmirik. İşdən çıxarma haqqında əmri var. Xeyr, xeyr, bir də məsəl göstərir. Siz işsiz kimi göstərir. Biz deyək, o əmri göstərir. Köşümüzə de mesaj yəni, başqa iş neyim? 20 nəfərə gəlməyir. Xeyr, Müqavilə gəlir bu şey, gəlir bunlar müqavilələr. Bu, deməli, burada yazılmış işə qəbul ərzəsin, burada qoyublar zıraqa. 20 nəfər ki gedir, 5 nəfər ki qalır. Həm, idarəyə rəhbərdir, sizin 25 nəfər, 28 nəfərin ərzəsin yuxarıda. Yuxarı, mən ərzəm gedir, mən nə mümkün mən ərzəm gedir, burada qalmıyor. Gedin yoxluyum. Gözsün də, gözsün, o ərzə gözsün. 25 nəfər, 20-si burada peşin yoxdur. Sən, mənim 10 ayımdan, necə reva gördünüz, mən pensiyacam, Mən neçə yer işləyirəm burada? Məni o göydən çırpmaqdır yerə, götürdünüz, çırpdınız yerə, o nə deməkdir? Pis işləmişəm, qocalardan
Şikayet gelir. Bu 5 nəfər gəlmiş. Gəlir, gəlir. Gəlir, hamı məlumatını da verir. Talim məlumatını da. Talim məlumatını da. Ürəyəm çıxır, Allah. Xəstəyə gedib özüm yandım, öldürəsən Allah haqqı. Buyur. 26 ildir mən işləyirəm, 2 ildən sonra pensiyaya çıxmalıyam. Niyə görə indi mən çıxmalıyam? Bax, nəyə görə? Mən sualıma cavab verəm. Bu deməli 20 yıl ayından quramadırlar, plansızdırlar. Sakraşeniyə gələndə biz belə görmüşük ki, ən az stajı olan, ən son işə girənlər Sakraşeniyə mən valla heç nə deyirəm. Gəlsin də mələqəs, çünki mən burada... Yaxşı, işiniz var. Hardan verir, bizim adımı hardan verir? Hamı gəlir daha. Yaxşı, niyə 25 nəfər içindən məhz bizim adımı nazirin xoşuna gəlmədi, bizim rəncimiyiz. Nazır bizim adımızdan xoşu gəlmədi ki, bizim adımızı verdi. Niyə? Niyə 25 nəfər içində 5 nəfəri qoydular qıraqa məsəl üçün? Hansı əsasa? Bax, niyə bizim adımızı verdilər şəxsən? Niyə? Bax, bu söhbətdir. O niyəni bizə açıqlasın, biz gedik oturaq laldır. Amma heç nə axtarırıq, heç nə iş təstəmirik. Ərzə almışsınız zaten. Ərzə alınıb gedib agentliyə. Gedib, göndərdi, elektronla göndərdi. Bəlidir, yuxarıda. Ərzələr durur indi sizdən. Bəli, Cəbrəli olmalı. Elektronla göndərdi. Bəli, elektronla göndərdi, PDF formada yığılıb, qızın kompüterində də durur kəmpüzə. Bəs bizim dost... Göndərilib bəli. Bəs bizim dost işə yazdığımız hər zaman. Hanı o dost işə... Onu Talim müəllimə vermişdi, Talim müəllim göndərdi. Bizi yarım saat. Mən məşğulluğa ərzə yazmamışam. Elektron, mən adımdan yazıb mənə. Mən məşğulluğa ərzə yazmamışam formada, mən onu bilmirəm. Elektron, mən elektron bilirəm, mən internet bilirəm, ondan başımıza kim göndərir? Yox, bizə kim deyir ki, sizi məşğulluğa göndərdi, get tuzay xanım siz. Biz heç nə bilməyəm, heç nə bilməmişik. Mənə dedi ki, Gülnara xanım, Bakıdan gəlməyib adlar. Adlar buradan verilir. Nəyə görə, nə əsasa? Hansa əsasa bizim adamı seçimlər vermiş, vermişsiniz, o mənə tanıyır. Qarmaq qoyulub. Mənə onay qalmış adamım çıxardan bilməz, mən onay qalmış mən deyilsiniz. Bu mənim adımızdan xoşu gəlmədi, rəngimizdən xoşu gəlmədi. 25 işçinin içində niyə 5 nəfər qaldı? Aktiv işçilərin kənaraşdırıblar. Kim ki aktiv işçinin kənaraşdırıblar? Niyə 5 işçini verdilər şəxsən? Çünki bir bizim dayana aiddir. Sən maaş alasan, mən ona deyəm gözləyəcəm. Niyə? Mən ailə başçısı öləyəm, yemək istəmirəm. Biz sürə yemək istəmirəm. Ay, 3 aydan sonra bunlar da çıxacaq. Ay, bilmirik nə olur. Ay, biz də onlar kimi. 3 ay gözləyəcəyik ki, ölməyəcəyik ki. 3 aydan sonra başımıza nə qədər bizə görəcəyik. Uşaq avladılar, mən yatıram gecə bir də yatmaq üçlər olur. Onlar indi qocalarına bu neçə vaxtdır ki, artıq gedib baxa bilmirlər bu vəziyyətə. Baxırlar mənim adım. Baxırlar, baxırsınız qanımlar. Beşin, bax, beşin cümlədir mənim adım. Gəlsinlər, onda imzalarını işə gələndə bizdən insanlı olmaq üçün. Saat neçədə gəldi, saat neçədə getdi. Əgər bu gəlmədiyi üçün bir şey olsun, cərməsi olsun, falan olsun. Niyə qoymursunuz? Biz nətər işçiyik? Ta belə deyirsiniz, Tahir bəy də cibində yazılır, yoxsa gələyir, tarih var. Mən gəldim, tələb elədim ki, tabeli verim, mən tabeli dol çəkim, tabeli yoxa çıxdı. Tabeli mənə göstərmədilər. Mühürlü keçəkdə tabeli buradan elədim. Nə başı, heç bəq biz bundan başaca bilmirik ki, burada nə oyunlar çözdür. Bizdən administrasiyasından yayınlıqdaki nazirimizə yazırıq, telegram qoraq. Bu boyda hörmətsiz deyil. Bu boyda 27 ilin işçisi. Bu boyda hörmətsiz deyil əmək olar. Mən nə qarmışam ki? Soruşmadan, bilmədən, heç nədən, heç nədən. Mənə hava Gülnara. Heç bir xəbərsiz, heç bir səbəbsiz işdən azad edirlər. Özümüzdə bilmirik nədən. Siz əvvəl yəni Göçərlərinin hansı şöbəsindəyik? Biz Göçərlərinin Dövlət Sosial Müdafiə Mərkəzinin sosial xidmət işçisiyik. Ağıl və qocalara baxırıq. 65 yaşından yuxarı bu ölkənin xəstəliklə mübarizə apardığı vaxtda pandemiya dövründə 65 yaşından yuxarı kimsəsiz qocalara, həm də öz qocalarına əvvəllə çəkmişdən yuxarı olmaq. Baxmışıq, xidmətində durmuşuq, prezidentimizdən xahiş edirik, bizi təzədən öz işimizə qaytarsın. 5 nəfər işçi, Göçayın Dövlət Sosial Müdafiə Fondu işçiləriyik, sosial xidmət işçiləri, bu ahıl və qocalara baxırıq. Bizi heç bir əsas olmadan, heç bir səbəb olmadan, məlumat vermədən bizi işdən azad edirlər. Amma nə haqqında bizə bir kağız verirlər, işdən azad olmamız haqqında, yalandan bizə deyirlər. Yəni, əmrimiz yoxdur, işdən çıxarmaq haqqında əmrimiz yoxdur. Yalandan deyirlər, dost mərkəzinə keçirmişik sizi. Biz ona çəkmək istəmirik, bizim görüşmədə belə bir dost mərkəzi yoxdur. Bizi yalandan tabir edincə qol çəkdirirlər. Yalanla məlumat verdik ki, qocalara verirlər, çəkdik, gəldik. Yalnız sizin verdiyimiz məlumat heçədə getmir, yuxarı getmir qocalara. Yəni, agentliyi, yaradılmış agentliyə heç bir məlumat çatdırılmır. Çatdırılmır.
Biz halkımızı tələb edirik. Cənab prezidentdən səsimizi istəyirik, eşitsin. Çünki biz bu pandemiya dövründə bizim niyə işdən azad edirlər, nə səbəb?